Kitab çıxanda da gəldim ki, bəs bunun təqdimatı neydi? Dedilər, bəs sən həm də rəssamsan, rəsimlərinin sərgisi neydi? Dedim, yaxşı, razılaşdım. Ona görə biraz tələsi yoldur rəsimlər. Elə də çox deyil. Var da bir qədər. Rəsimləri elədim, daha sərgi kimi. İndi bilmirəm, nə dərəcədə layiqli deyil, layiqli deyil, ürək oxşuyandır. Amma bunları elədim. Size de çok teşekkür ederim gelmişsiniz. Allah sizi var olsun. Çok sağ Şiirlərin kitabı çap olundu, hamısının 50 ilə biləcək şəkildə.
Mənim bu şəkildə iştirak etməyə çox xoş oldu. Həmin mənim çox sevirəm. Həyatda arzu müəqqətlər arzu edirəm. Allahdan can sağlığı arzu edirəm. Sağ olun. Buyurun. Elman müəllimin, Elman Abbasova sərgisinə yığışmışıq və doğrudan da bu iki il susmaqdan, iki il çedin
zamanlardan büyük bir bayram. Doğrudan da Azerbaycan medeniyetinde doğrudan bir hadisedir. Ben Rüyden evvelden Telman Məllimi təbrik edirəm. Ona görə ki, rəssamın sərgisi çox işlər bir kedin vəziyyəti rəssam çox öz ürəyində olanı onun fikirlərini öz fikirlərini cəmaatın qabağına çıxardır və insanların o əsərləri necə qəbul edəcəklər, necə başa düşəcəklər, necə hansı fikirlərlə sonra gedəcək, çox vacib bir vaxtdır. Onun üçün yenə deyirəm, Telman müəllimi ilə təbrik edirəm. Bugünkü sərgidə Telman müəllimin əsərləri həm tarixi mövzu ilə bağlıdır, həm fikirləri ilə, həm gözəl peyzajları ilə bağlıdır. Mənə elə gəlir ki, bugünkü sərgi Telman müəllim üçün bizlər uğurludur və mən sərgiyə baxdım. Gözəl sərgi çıxıb, gözəl peyzajları, incə peyzajları. Və bugünkü sərgidə təbii ki, tələbələr də buradadır. Telman müəllim pedagoq fəaliyyətlə bağlıdır. Telman müəllim neçə illərdir Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında dərs deyir və mənə gəlir ki, onun tələbələrini müəllimindən çox şey öyrənə bilər və çox şey götürə bilər. Mən Rüydən Telman müəllimi bugünkü günü ilə təbrik edirəm. Ona can sağlığı və rəssama yaradıcılığında uğurlar arzulayıram. Təbrik edirəm. Aziz dostlar, aziz sənətkərlər, adlarım demək olar ki, Kemal'ı bu sözlərlə yaxşı xarakterizə elədi. Mən deyilənlərə müəyyən kişiləri bərabər eləmək istəyirəm. Yəni biz vaxtaşırı rəssamların sərgilərinə təqdim edirik. Biz bizim qalış rəssamlar atıyoruz, təbii növcudur, təbii yaxşı rəssamlarımızın. Ancaq bugün Kemal'ın sərgisi məni Anası uzaq illərə fardı, mənə rəhmətli Azir Rüstəmovu xatırlattı. Çünki Azir Rüstəmov da belə poetik ruhlu rəssam idi. Erman da həmin o misyanın daxilçisidir. Ancaq bunların bir fərqi var ki, Azir toplu şehir bilirdi. Ancaq Temal mənim özü də şehir yazdı. Bu özü də onun çox müxtəlif canlı əsərlərinin hamısında hiss olunur. O şairliyini mən bilirəm ki, təsirindəndir ki, onun hətta o döyüş mövzusunda keçdiyi əsərlərin özündə belə bir lirika duyulmaqdadır. Və düşünürəm ki, bu müxtəlif canlı, müxtəlif mövzulu əsərlər Telman müəllimin dünyaya çox maraqlı baxışını əks etdirir. Yəni, onun ən qədim dövrlərimizdən başlayaraq, bu günümüzə kimi, şuanın alınmasına kimi əks olunan əsərləri ilə o doğrudan da həm də dünyanın, bu zamanın nəbzi ilə birgə döndüyünü hissələtdirir. Bu deyilmiş bir məşhur söz var. Hər bir rəssam öz dövrünün aynası olmalıdır. Yəni, rəssam öz dövrünə münasibət bildirəndə və ona yaxşı münasibət bildirəndə bu əsər zamansızlığa qovuşur və gələcək üçün bir materiala çevirir. Mən düşünürəm ki, bu sərgidə Kemal'ın zamansızlığa qovuşa biləcək əsərləri çoxdur. Yəqin ki, bunu sənətkarlar dəyərləndirəcəklər. Ancaq yeri gəlmişkən, bir demək ki, Kemal'ın bir xüsusiyyətini də vurğulamaq istəyirəm ki, Kemal, mən əmrinlə deyirəm ki, sənin qrafik işlərin
belki de rəhkarlığı üstəliyir. Baxmayaraq ki, Ekspansiyada qrafik işləri yeri almayıb. Ancaq bu şeylər kitabında daxil etdiyin qrafik əsərlər göstərən ki, sən bu sahədə potensialı itirməməlisən. Mən düşünürəm ki, onlar yeni əsərlərə çevrilməlidir. Ona görə də Kemal'ın özünün 65 illiyinə özünün bir hədiyəsi var, bunu fərdi sərbisidir. Mən düşünürəm ki, bu yübrəyə o layıqlı hədiyə ilə gəlib, bundan sonra da onlar can sağlığı alırıq, yeni yaradılıq olurlar. Şehre maraqı göstərib, daha çox rəhmətli atasını göstərib, öyrənib bir şey yazmaq da, səhətli də və təbii, çox təbii kitabda var ki, atam önümdən aldı, elə bu ay ikinci yarı başlıq, atasının aldığı nümunələr, örnəklər. Qılın qarib dövrün, mən deyərdim ki, satirik yaxşı şehrə yazan əllərə bir oldu. Bu kitabın özündə də toplamış bir çox şehrləri, məhz satirik. Təsəvvürün ki, bu vaxtı çap olunmaq çox çətindir. Nə var ki, qədər çox, sahibdər çox, artısın çap olunmaq çap olunmaq çox. Zəhv də yazsan, güclü də yazsan, indi mümkün. Amma o vaxtı da çətindir. Təsəvvürün ki, Telman Məlim o vaxtı Azərbaycan gənclər ki, tanınan bir qədərdə çap olunur, ki, bu jurnalda çap olunur. Digər, bəli, deməli, ədəb nəşrlərdə çap olunurdu. Sonra ictimai siyasi nəşrlərin ədəbi bölmələrdə çap olunur, rubrikalarda çap olunur. Yani beni götürdü o zaman o diyor. Çünkü geniş yazar için demek bu asak değil. Temel Merve bu vakti tanınmış şairler bir var mı? Ömer bir gördüm. Bizim de bakışı seve seve okumuz da bir motor bayram başkanı diyebilirim. Yani Temel Merve'nin şiirleri çok cihetli. Ve Gezer de var. Temel Merve'nin yurdundan bağlı şiirler var. Mesela Hezer ile bağlı, Mübile ile bağlı, kendine bağlı yaşadık. Kendine bağlı şiirler çok güzel. Gözeli orasındaki onun canlı verebilirim. O sayı yüreğinin gölgelerini yazabilirim. Uğurlu olsun işlerimiz, değerli olsun. Hem kitabınızı, hem tüm yaratımınızı, Allah sıfır atın. Allah da sizin gibi sade insanları, ama zengin insanları, çok milli insanları, her gün yanında milli insanları, defalar bütün işleri milli insanları. Azad Zeynalov. Çok sağ olun. Bana özel sözler deyildi. Ben neye alav edemek isterdim? Ben Kerman'ı genç yaşlarından tanıyorum. Bizim tesir alma mühdetimizle de yine aynı bir baktık. Çünkü her bir zaman Kerman zahmetleştiğiyle ergilenen bir talebelerden de bir oldu. Okuduğumuz müddet. Hal-hazırda Telman pedagoji fəaliyyətlə məşğuldur və tərbiyə etsam pedagog fəaliyyətlə məşğul ola bilmir. O da onun üçün də başqa bir istedad lazımdır. Hansısa bir istedad lazımdır. Telmanda o xüsusiyyətlər cəmlənib. Telman yaxşı pedagogdur. Uzun illərdir pedagoji fəaliyyətlə məşğuldur. Tələbələr onu istəyir və nəticə, yəni onun örgətdiyi tələbələr öz işlerini nümayiş ettiğində biz bunun ayağını, subutunu görürük. Ben Telman'ı bu sergiyle, yübileyle, samimi qalbdan təbrik edirəm. Telman hələ onda o gücü var, mən inanırım ki, bundan da gözəl əsərlər işləyəcək və bizi həmişə sevindirəcək. Təbrik edirəm Telman'ı, uğurlar arzu edirəm. Sağ olun. İndi isə söz verilir, Xətai Sənət Mərkəzinin rəhbəri Zahid Əvəzov. Bütün
həqiqətən möhtəşəm gündür. Telman müəllimin ən artıq peşəkliyi ərəfəsində olan tədbirdir. Düzdür, bu kitab məsələsi 2019-cu ildə yaranmışdır. Dövlət Qaleriyası direktoru Qadir Fəzlinə fikirləşdik ki, bir rəssamla bir sənətkarı, bir sənətlə şeiri bir araya gətirək və fikirləşdikin üzərində dayanaq. Bax, Telman müəllimin bir kitabı var, kitab hazırlanıb. Bu kitaba qalabilər. Nəşr etdik və kitab hazır oldu. Məlum səhifələrdən da səhifə bir yarım kimi yubandı. Qismət oldu bu günə. Bu gün Telman müəllimin həqiqətən də tədbiri, maraqlı bir tədbiri başlayıb. Dostları, qohumları, sənət sevərləri, tələbələri yanındadır. Çox maraqlı bir gündür. Elə bilirəm ki, Telman müəllimin əziz günlərindən biridir. Xətai sənət mərkəzi olaraq Telman müəllimimizi təbrik edirik. Ancaq çox istəyər Telman müəllimin sözlərindən bərabər öz şeirlərindən birim burada desin. Zahid müəllim, sizə xüsusi olaraq bu kitabın ərsəyə gəlməsində Zahid müəllim rol oynayır. Zahid müəllim, demək olar bu kitabı siz çıxardınız. Allah sizdən razı olsun, gələnlərdən, tələbələrdən, hamısından razı olsun. Tələbələrim hətta gözəl işləyəndə onlarla fəxr edir. Allah sizi var olsun, çox sağ olun. Təşəkkür edirəm. Könlümə qəm verdi, yüzükü pərişanlanmadır, möhzət-i icram eğer, səndən mənə dərman mıdır? Bəs fəradından dədən rəqib içam almış gerir, vəsinin şövqü ilə səyyah meğer deyman mıdır? Aşıqın fəryadını dinlər üzvəs məhtarələr, var nədən bilmem, bilmem mükür şeydasına heyran mıdır? Üz vurup durmaq nedir, yoksa bugün peşman mısan, var gödöz mehmanlar, telman meğer şeydan mıdır? Çok sağ olun. Sağ olun. Ben de ilk növbədə gələn qonaqları salamlayıram. Ona görə ki, həmin qonaqların içində həm Telman müəllimin tələbələri, həm bizim tələbəlik illərinin dostu. Biz Telman müəllimdən 45 ildir dostluq edirik. Yəni Əzimzadədən olaraq. Sonra o rəssam tutuq sayəsində, mən də mədəniyyət sayəsində ayrıldım. Birimiz Leningrada, birimiz... Burada... Deməli, ilk növbədə Zahid müəllimə, Kamal müəllimə təşəkkür edirəm. Zahid müəllim, sizə təşəkkür düşür, ondan görə ki, siz həmşə dostlara dəstək durursunuz. Tahir Məcid var, Halcaçı Usta, Şakir müəllim var, Vargəz Hanım burada, tələbə yoldaşları, iş adamı Arzu Əliyeva. Ben burada görürüm genç rəssamları, Eldarə Hanım'ı ve Allah'ın saymayayım, Telman müəllimin çox tələbəsinin mən də yönəticisi olmuşam. Ziyata mən xaric edirəm, Tahir müəllimi də gətirin ki, heç olmasa gənclər sizdən bir örnək götürsünlər də. Mən, deməli, bizim Telman müəllim üçün nə deyə bilərəm? Bu gözəl sənətkar, gözəl rəssamdır. Onun milli kolorit çəkdiyi əsərlər bugünkü gündə yalnız Azərbaycanda yox, başqa dövlətlərdə də nümayiş etdirilir. Deməli, bu, həmin bu kaloritlə işlədilən rəsm əsərləri Əmircanlı rəssamlara xas olan bir kaloritdir bu, milli kaloritdir. Burada həm vətənə sevgi göstərilir, həm kənd həyatı göstərilir, həm Səddar kaloritinə bir balaca yaxın gəlmək istəyir, amma ki, Səddar müəllimin kaloritindən tamam uzaqdır. Amma Səddar müəllimin dəstəkləri var bu əsərlərdə. Allah ona da qəni rəhmət edəcək, ona görə ki, Əmircanlı rəssamların adı gələndə ilk növbədə biz Səddar müəllimin zəhməti qələbə müjdəliyik, hadi çıxalıyıq. Biz 44 gündüz zəfər çaldıq. Həmin bu zəfəri vaxtı ikən mən sizin rəsm əsərlərimizdə də görmüşdür. Əskərlərə də dəstək edirdiniz. Vətənpərvərliyi gənc nəslə sübut edirdiniz ki, gənc nəsil necə olmalı? Mən dəfələrlə sizin imalatan oğuzlu olmuşam. Akademiyada sizin, Rəsamlıq Akademiyasında sizin tələbələrinizlə görüşmüşəm. Onlar həqiqətən bir insan, dəyərli insana, dəyərli müəllimə rast gəlirlər. Mən həm tələbələr adından, həm tələbə yoldaşlarınız adından,
Size uzun ömür, can sağlığı arzu ederim. Yadıma düşer ki vaktiyken biz Medeniyet Sarayı'nda bir yerde işleyirdik. Onda da bizim dostluğumuz her şeyden yüksekti. Var olun Tema Bey. Size sanat yollarında oğullar hemşe ucalarda olun. Size uzun ömür, can sağlığı. Derman müəllimə məni buyurub ki, rəsm əsərlərinin sərgisinə və qəlbimin palitrası kitabının prezentasiyasına dəvət etdiyi üçün ona öz təşəkkürümü bildirirəm. Mən peşəm rəssamlıqla, ona görə də rəssamlıq haqqında danışmayacağam. Ancaq bir söz deyim ki, gördüyünüz bu əsərlərdə o qədər sadə və o qədər mənalı bir fikir görsənir ki, adi insanlar da heç rəssamlıqdan, necə deyərlər, yaxın olmayan insanlar da ora baxanda nəsə ondan örgənir, görür, sanki oranı seyr etmiş olur. Mən Telmanın qohumuyam, mənim atamın bibisi nəvəsidir. Bu o deməkdir ki, o dövür ki, biz demək olar ki, bir evdə böyümüşük. Burada olanlar müəllimi ola bilər, dostları ola bilər, amma bir evdə böyüyəni yoxdur. Ona görə bir iki söz demək istəyirəm. Onun gündə çıxdı. Biz Telman haqda danışdıq. Amma onu bilməliyik ki, Telman artıq həyata doğulanda rəssam kimi doğulur. Bax, bunu mən özüm hiss eləmişəm. Bunu nədən deyə bilərəm? Mən özüm idmana getmişəm. Qonşularda da, nəsildə də musiqiyə gedənlər olur. Ancaq bir dənə Telman müəllim rəssamlığa gedir. Bax, gözünü açanlar o rəssamlığa. Və ona görə də bugün o yaratdığı sənətlərin qeyradi olduğunu deyirik. Və bu ona görədir ki, o rəssam kimi doğulur. Qəlbinin şeylərini isə o, elə bayaq yoldaşlardan biri dedi, valideyndən keçib, bu genetik bir keçiddir ki, ona da verilib bundan pay. Bax, o bu hisslərlə də ikinci bir deyərdim peşəni qazanıb. Şairliyi peşəsi. Allah Teala ona üçüncü bir peşəni verib. Müəllimliyi peşəsi. Biz bilməliyik ki, yeryüzündə üç peşəni Allah Teala verir. Həkimliyi, hakimliyi, bir də müəllimliyi. Diplomla müəllim olmağı olmur. Və Telman özü də diplomla rəssam olmuyor. O rəssam kimi doğulub. Bunu bir dəfəlik qəbul edəyək. Amma üçüncü o bu üç birliyin içində bir şəxsiyyət kimi formalaşır. Baha görə şəxsiyyət kimdir? Şəxsiyyət insanın fərdi olaraq mənəvi, əxlaqi, iradi dəyərlərə malik olmasıdır. Bax, bunun özünə məxsus bu keyfiyyətləri var. İkinci, şəxsiyyət sosial formalaşmış insanlar olur. O formalaşıb artıq sosial. Üçüncü isə şəxsiyyət özünü dərk etmək qabiliyyətinə malik olur. O artıq özünü dərk edib, dünyaya niyə gəldiyin, nə edəcəyin və necə edəcəyin bilir. İnanıram ki, bax, bu bilik onu artıq yüksəldəcək. Həyatda hər bir şeyin ölçü vahidi var. Ancaq yaradıcılığın ölçüsü yoxdur. Əzəldən deyir şairlərimiz demişə, ruhu yoxdur kəmalı. Bu yaradıcılığın da heç bir ölçüsü yoxdur. Ona görə də mən Telman müəllimə bu yaradıcılığında inanıram ki, hələ yüksələcək. Ona uzun ömür, can sağlığı arzulayıram və arzu edirəm ki, onun bu əsərləri tək burada yox. Ölkəmizin bütün guşələrində, Şuşamızda və dünyanın bütün guşələrində sərgi kimi ölkəni də özünü də tanıtsın. Mən bir qohum kimi də Telman müəllimlə fəxr eləyirəm. Fəxr eləyirəm ki, vətənimizin belə rəssamları, şairləri də var. Bu Allah vergisini biz də gördük, qoruyaq və onun mən inanıram ki, tələbələri o əsil müəllim olduğu üçün onun öz yolu gedəcək. Hamıza uğurlu diləyirəm. Telman müəllim.
pedagog sənədir, hatta ay deyindir. Bizə hər bir şey öyrətdi, bizə öyrət Elman bəli. İnsanlığı, rəhmləri, bizə öyrətdi, bizə girən sizə təşəkkür edirəm. Çox sağ olun, var olun, sizi çox sevirəm. Thank you.
qeyd elədim. Bu tarix. Bir dəfə mən sizə ad günü hədiyyəsi verəcəm. 65 yaş. Mucizə ad günündə mən xoşlayardım gəlir. Bu çiçek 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 çiç